Akola 71, Meduz 60'cı qəbul da. Rəhbər tapşırıq almaq üçün hazır olsun. Qəbul. 1449.0 yüksəkliyinin cənubundan hərəkət edərək, Şuşa şəhərinin şimal qərbində düşmənin müdafiə mövqələri yarılsın. Qəbul. Şuşa şəhəri tam olaraq düşməndən təmizlənsin və Şuşa şəhərinin müdafiəsi təşkil olunsun. Qəbul. Yuxarı komandanlıqdan verilən göstəriş və əmrə əsasən Hüsusənti Qüvvələr Komandanı Şuşa əməliyyatının rəhbəri təyin olundu. 10.386 gün işğalda olan qədim Azərbaycan şəhəri Şuşanın azad olunması üçün geniş miqyaslı hərəkət başlanır. Əsas baza xüsusi təyinatlı qüvvələr olmaqla digər qoşun növlərinin iştirakı ilə Şuşanın azad olunması üçün hücum əməliyyatına start verilir. Hədəf Şuşadır. Sanaqçı yaşayış məntəqəsinin yaxın ətrafındakı hakim yüksəklər ələ keçirildikdən sonra artıq planlar bizə daxil oldu yuxarı komandanlıqdan. Azad etmə planına əsasən Şuşa şəhərinə yaxın ərazilərdə Azərbaycan Silahlı Qüvvələrinin müxtəlif kontingentlərinin yerləşdiyi iki hədd yaradılır. Birinci hədd cənub-qərb istiqamətində, digər hədd isə şimal-şərq istiqamətində təşkil olunur. 2020-ci il noyabrın 2-sində hücum siqnalı verilir. Düşmən mövqelərinin arxasına sızma əməliyyatından öncə quru qoşun qüvvələrinin hücumu ilə iki istiqamətdə aldadıcı manevr döyüşləri başlanır. Düşmən bizim aldadıcı hücum istiqamətində aldanaraq əsas qüvvəsini o istiqamətə topladı. Taktiki gediş özünü doğruldur. Düşmən hərbi kontingentini və döyüş texnikasının böyük hissəsini Azərbaycan ordusunun motoatıcı qüvvələri ilə döyüşmək üçün səfərbər edərək Şuşa yaxınlığındakı Şuşa kənd və Daşaltı istiqamətlərində toplayır. Planın əsas hissəsinin işə salmaq anı artıq yetişib. Xüsusi təyinatlı qüvvələrin düşmən qüvvələrinin təmas xəttini keçərək onların mövqeylərinin arxasına sızma əməliyyatına start verilir. Göstərilmiş istiqamətlərdə, göstərilmiş plan üzrə tabur komandirləri öz fəaliyyətlərini icra etməyə başladılar mənim rəhbərliyim altında. Noyabrın 2-sindən 3-ünə keçən gecə ikinci həddən 3 xüsusi təyinatlı qrup Laçın-Şuşa-Xankəndi yoluna doğru hərəkətə başlayır. Marşrut yolsuzluq üzərindən qurulur. Əslində mövcud olmayan bu yollar uzun illərdir insan ayağı dəyməyən sıx meşələr, çay yataqları, qayalıqlardan keçir. Belə olan şəraitdə silah sursatın daşınması üçün hansısa nəqliyyat vasitəsindən danışmaq ümumiyyətlə mümkün deyil.